Gözüm açanda gördüm Ermənistanda bir işgəncə başladı. Gəlib yarama həkim belə rezinlə vurmağı, həmin qolumu yandırmağı. Hətta Allahın suyuna belə əsət qoymuşlar. Məni yaralı mən, əvvəl görə gözüm yox. Qanı kirmişəm, qalxımın və iki qanda olmuşlar. İnam hissi var idi ki adamın içində. Cənab İlham Əliyev yəni bizi qoymayacaq orada. Onlar döyüş bölgəsində yaralanaraq erməni əsirliyinə keçmiş, ancaq 2020-ci il 10 noyabr tarixli üç tərəfli bəyanatın 8-ci bəndinə əsasən azad edilərək vətənə qaytarılan hərbi qulluqçularımızdır. Əsirlikdə olan zaman hərbçilərimiz müxtəlif cür işgəncələrə məruz qalıblar. Onlara kəlbətinlə işgəncələr verilib, iynələr vurulub, yemək və su verilməyib. Yaralarını sıxıb, qışqırmaqlarını zövqlə seyr ediblər və daha nələr nələr. Bütün bunlar da Cenevrə Konvensiyasının tələblərinin pozulması deməkdir. Belə ki, 1949-cu ildə İsveçrənin Cenevrə şəhərində keçirilən konfransda 4 Cenevrə Konvensiyası qəbul edilib. Qurudakı silahlı qüvvələrdə yaralıların və xəstələrin vəziyyətinin yaxşılaşdırılması haqqında, dənizdəki silahlı qüvvələrdə yaralıların, xəstələrin və gəmi qəzasına uğrayanların vəziyyətinin yaxşılaşdırılması haqqında, hərbi əsirlərlə rəftar haqqında, müharibə zamanı mülki şəxslərin müdafiəsi haqqında. Ancaq çox təəssüf ki, Ermənistan tərəfinin hələ də Cenevrə konvensiyalarının tələblərindən xəbəri yoxdur. Bu məsələnin hüquqi tərəfi. Əsirlikdən azad edilmiş hərbi qulluqçularımızdan biri danışır ki, tibb bacıları qəsdən iynəni salıb çıxarırdılar. 15-20 dəfə hər damara iynəni salıb çıxarırdı ki, əziyyət versin. Həkimlər şprislə dərimizin içinə spirt vururdular. Bu hələ onlardan ən sadəsi idi. Ətraflı dinləyək. Əsir həyatı deyəni heç kim ağızlanmıram o əsir həyatını. Çünki orada bizə edilən elə işgəncələr var. Əsgərləri qoyan qırağa, həkimlərin belə bizə elədiyi işgəncələri mən hələ unutmuram. Gəlib yarama həkim belə rezinlə vurmağı, həmin qolumu yandırmağı, yəni heç kimə başa sala bilmirəm ki, yəni həkim belə eləyib orada biz. Onun əsgərləri, həmin zabitləri qoyulsun bura. Pəncərəsiz yerdə, işıqsız yerdə biz bir neçə gün qaldıq, yəni günün sayını bilmirik. Ondan sonra bizi bir başqa bir neçə gündən sonra Yerevan apardılar, bizə olmaz, yəni qeyri-insani hərəkətlər edilər. Hətta Allahın suyuna belə əsət qoymuşlar. Mən orada televizora vardı onları, Nazorlar televizora baxırdılar, razı televizora vardı. Bütün hərəkətləri göz bağlı olurdu. Dekabr ayının 11-i onların televizorunda gördüm ki, ancaq televizorda bütün günü Paşinyan çağırışlar gedir və belə ki, bizim parada baxınlar. Sadəcə bu paradı mən 100 illik parad üçün fikirləşirdim, ulaşırdım o paradlara. Deyirdim yəqin ki, bu 100 illik paradımızdır ki, bizim bunlar baxırlar. Mən zəfər paradı olduğuna yəni xəbərim yox idi. Sadəcə olaraq aksiyalarda, yəni aksiya olduğunu bilmirdim. Sadəcə təxmin edim ki, bu aksiyalar ki, ancaq yəni bunlar prezidentlərin adını çıxışdırır ancaq. Bunu fikirləşib bilirdim ki, yəqin ki, ordumuz qalib gəlib ki, artıq bu cür aksiyalar baş verir. Dedirdilər, dil bilmirdim, başa düşmürdüm dillərini. Həm topa verirdilər, iynə vururdular, həm iynə, ayağıma iynə batırdırırdılar. Yəni, belə deyim, işgəncələr olurdu. Çünki qələbə qazandığımızı da bilmirdik, nə soruşurduq, demirdilər. Azərbaycana gələndə, hava limanına çatanda dekabrın 14-ü, gördüm ki, bizimkilər dedi ki, qorxun, baş hava limanındası, sevindirdim, uçurdum. Ayaqlarım işləmirdi, ayaqlarım işləsə şəxsən öz torpağımızı öpərdi. Elə bir işgəncələr verirdilər ki, yəni danışılası deyil də, yəni elə bir şeylər edirdilər ki, deyiləsi bir şeylər eləmirdilər. Çox özlə fəxr edirdilər, gəlirdilər, psixoloji çox təsir edirdilər, nə bilim, Gəncəni belə vurduq, dağıtdıq, nəyinədik. Orada yəni, kimlə soruşurdun, kimlənsə ki, deyərdin ki, dil bilmədiyimiz üçün, yəni orada kimlənsə deyərdin ki, yəni nəsə bir naliyyət var, nə var, bizimkilər alıblar torpaqları, nəyiniblər, heç bir də heçsə demirdi. Yenə də adam şey eləmirdi, bilir, inam hissi var idi ki, adamın içində. Cənab İlham Əliyev yəni bizi qoymayacaq orada. Onu bir dənə inanırdım ki, yəni qoymayacaq bizi qalaq burada. Mənim o sual verilmələr ki, sizə üzr istəyirəm, yəni ifadəmə görə, sizə nəsə verirlər, nə vururlar ki, siz məni olursunuz, görür, nəfər olur. Deyir, mən gözümün şahidi olmuşam. Günlərlə qoymur deyim. Aramızda 20-30 metr masamı var, insanlar 2 dəqiqədən sonra qalxdığım başım silkələnir. Elmas qanun ve silahının yokluğunu değil. Ve aksiyat da yer üstüme geldi.
Ve ben onu izah edelim ki, o vətənindən, millətindən, xalqından və torpağına olan sevgisini onun səni elə ölümcün eləyir, sənin üstünə gətirir. Və ondan da qorxub qaçırlar. Qeyd edək ki, 2020-ci il dekabrın 14-də 14, sonuncu proses olan dekabrın 28-də isə iki vətəndaşımız erməni əsirliyindən, həmçinin girovluğundan azad edilərək vətənə gətirilib. Hazırda Azərbaycanın iki mülki şəxsi erməni girovluğundadır. Əsir və itkin düşmüş. Girov vətəndaşlarla əlaqədar Dövlət Komissiyasının məlumatına görə onlarla bağlı hazırda iş gedir. Həmin iki nəfər 27 sentyabrdan əvvəl, biri ötən ilin aprel, digəri isə iyun ayında əsir düşüb.